Salam YouTube kanalımın değerli izleyicileri. Növbəti videoda sizi hoş gördük. Bugünkü mövzumuz Quba xanlığı barədədir. Ötən mövzuda biz Şəki xanlığı barədə danışdıq. Quba xanlığı 1747-1810-cu illərdə mövcud olmuşdu. Birinci sual, Quba xanlığının əsasını kim qoydu və hakimiyyət illəri? Quba xanlığının əsasını qoymuşdu Hüseyin Əli xan. Hakimiyyət illəri 1747-ci ildən 1758-ci ilə qədərki dövrü əhatə edir. İkinci sual, Hüseyin Əli xan zamanında Quba xanlığında mərkəz dəyişdi. Əvvəl mərkəz Xudat idi, o isə mərkəzi Qubaya köçürtmüşdü. Demək, Qubanın iki mərkəzi olub, Xudat və Quba. Üçüncü sual, Qubalı Fətəli xanın hakimiyyət dövrü. Qubalı Fətəli xan Quba xanlığının ən güclü hökmdardı. Hüseyin Əli xan birləşmə siyasətini davam etdirirdi. Və onun hakimiyyət dövrü 1758-1789-cu illəri əhatə edir. Vergi islahatı. Qubalı Fətəli xan vergi islahatına görə 3 qola bölünür. Vergilərin demək, birbaşa xəzinəyə daxil olmasını təmin etmək üçün mahal naibləri tərəfindən toplanması qaydasını ləğv etmişdi. Vergiləri artıq kəndxudalar birbaşa ambara və yaxud dövlət xəzinəsinə təhvil verməliydi. Belə ki, kəndxudalar əvvəl mahal naiblərinə verirdi. Mahal naiblər onun bir hissəsini mənimsəyib xəzinəyə verirdi. İndi birbaşa kəndxuda kənddən vergini yığıb, aparıb xan xəzinəsinə təhvil verməliydi. Üçüncüsü isə bəzi mükəlləfiyyətlər xan yasavulunun, mükəlləfiyyət yəni biyardı, pulsuz hava işləməkdir falandı. Bunların biyarın və digərlərinin demək cədvəlini xan yasavulu tərtib edirdi və kəndli ildə neçə gün işləyəcək. Demək, bəzi mükəlləfiyyətlər xan yasavulunun tələbi ilə yerinə yetirilməli idi. Demək, mahal naiblərinin əlindən həm vergi yığmasını, həm də mükəlləfiyyət təyin etməsini çıxartmışdı. Bu da mahal naiblərinin xoşuna gəlmirdi. Köçürmə siyasəti də var onun, 3 qola bölünür. Muğan, Cilan və Ərdəbildən əhalini xanlığa köçürmüşdü, Quba xanlığına köçürmüşdü. Məqsəd xanlığın əhalisini artırmaq idi. Xanlığın sərhədini möhkəmlətmək üçün isə Muğanlar Şahsedən tayfasını 1768-də xanlığa köçürmüşdü. Özünə Şamaxıda, Şirvanda dayaq yaratmaq üçün isə Dərbənd, Quba, Salyan əhalisinin bir hissəsini Şamaxıya köçürmüşdü. Belə ki, o paytaxt olaraq Şamaxını görmək istəyirdi. Birləşdirmə siyasəti də var. Birləşdirmə siyasətində məqsəd bütün Azərbaycan və İranın bəzi ərazilərini keçirməkdir. Birləşdirdiyi ərazi isə Azərbaycanın şimal-şərqi hesab edilir. Bura Dərbənd, Bakı, Şamaxı, Cavad, Şəki və Lənkəran xanlıqları daxil idi. Dördüncü sual, Qubalı Fətəli xan, xanın aslı salaraq xanlığa birləşdiyi xanlıqlar. İlk öncə deyim ki, Salyanı atası birləşdirmişdi. Bayaq dediyimiz kimi 1757-ci ildə qalan torpaqları özü birləşdirib. Dərbəndi 1759-cu ildə, demək ki, Dərbəndin ardından Bakını 1767-ci ildə, ardından Şamaxı və Cavad xanlıqlarını, Cavad indiki Muğan ərazisi, yəni Sabirabad ərazisidir. Şamaxı və Cavad xanlıqlarını 1768-ci ildə, ən son isə əvvəl Lənkəran, sonra Şəki hər ikisini 1785-ci ildə xanlığa tabi etmişdi. Beşinci sual, Qubalı Fətəli xan Dərbəndi asılı salaraq arvadı Tuti Bikiyə tapşırdı. Dərbəndin asılı salınmasının səbəbləri nə idi? Dərbənd xanlığı hərbi cəhətdən o qədər güclü deyildi, bir də yerli hali Dərbənd xanından narazı idi, çünki Dərbənd xanı yerli halidən çoxlu vergi yığırdı və ona görə Dərbənd əhalisi Fətəli xandan kömək istəmişdi, Dərbənd ona görə asan ələ keçirildi. Altıncı sual, Fətəli xan Dərbənddən sonra hansı xanlığa asılması idi? Şamax xanlığına asılması idi, amma bu planını o bir müddət təxirə salmalı olmuşdu, çünki Şamax xanlığı iqtisadi və siyasi cəhətdən güclü idi bu bir. İkincisi də Şamax xanlığının qonşu xanlıqlardan kömək alması. Yedinci sual, Fətəli xan hansı xanlığı nikah diplomatiyası yoluna asılı? Bu Bakı xanlığıdır. Öz bacısını, Xədicə xanımı, Bakıxanı birinci, daha doğrusu Məlik Məhəmmədə ərə vermişdi və beləliklə nikah diplomatiyasını Bakına asılı. Səkkinci sual, Quba xanlığı hansı üç xanlığın birləşdirməsi də Şimal Şərqi Azərbaycan torpaqlarının birləşdirməsinin birinci mərhələsini başa çatdırmışdı. Burada 3 xanlıq Salyandı, Dərbənddi və Bakıdı. Salyandı bir daha deyirəm, atası Hüseyin Əli xan birləşdirmişdi 1757-ci ildə. Dərbənd, Bakı isə Qubalı Fətəli xan özü birləşdirmişdi.
Bir haşiyə də çıxım ki, Bakının Qubara birləşməsini zəruri edən səbəblər var ki, Bakı Xəzərdə başçı liman idi, xanlığın xarici hücumlara məruz qalması Quba üçün də təhlükə olacaqdı. Bir də əhalisi, Bakı xanlığının əhalisi özü Qubaya meyilli idi. Keçirəm növbəti 8-ci suala. Quba xanlığına hansı üç xanlığın bir daha doğrusu 9-cu suala. 9-cu sual Fətəli xan birləşdirməsinin ikinci mərhələsində ilk olaraq hansı xanlığı nə zaman və nə məqsədlə tabe etdi? Birləşdirmənin ikinci mərhələsini o 1768-ci ildən başladı. İlk olaraq Şamax xanlığını demək özünə tabe etdi 1768-ci ildə. Demək ki, məqsəd isə Şamaxını bütöv Azərbaycanın paytaxtı etmək istəyirdi. Onun sual Şamaxını tutmaqla hansı xanlıqlara yol açıldı? Şamaxını tutmaqla gələcəkdə Qarabağ və Şəki xanlıqlarına, həmçinin Azərbaycan cənub yol açılır. Əsas cavab Qarabağ və Şəki xanlıqlarına yol açıldı. Bu da həmçinin əlavə Azərbaycan cənub torpaqlarının birləşməsinə şərait yaranacaqdır. Digər suala keçirəm. 11-ci sual. Şamax xanlığı nə üçün Quba xanlığına hər il xərac verirdi? Əvvəllər Şamax xanlığı Quba xanlığına hər il xərac verirdi. Dağıstanlıların hücumunun qarşısını almaq üçün sonradan imtina etmişdilər. 12-ci sual. Quba Şamaxı mübarizəsi 1765-ci ildə başladı. Əvvəl dinc yolla razılaşma əldə olundu. Razılaşmaya görə Qubanın öhdəliyi var idi ki, Şamaxının xarici hücumlarını qoruyacaqdı. Şamaxının da öhdəliyi var idi ki, hər il Quba xanlığına müəyyən edilmiş vergini ödəyəcəkdi. 13-cü sual Şamax xanı kimi arxalanaraq razılaşmadan imtina etdi və bunun mənfi nəticəsi özünü neçənci ildə və necə göstərdi? Şamax xanı Şəkil Hüseyin xana arxalandı və vergini imtina etdi, amma Qubalı Fətəli xan Şəkil Hüseyin xanı öz tərəfinə çəkdi və müttəfiqlər 1767-ci ildə Quba və Şəki arasında Şamax xanlığının torpaqlarını bölüşdürdülər. Sonra araları dəydi, ondan sonra Quba 68-ci ildə tamamilə Şamaxı öz nəzarətinə götürdü. 14-cü sual Şamax xanlığı neçənci illərdə tam olaraq Qubadan asılı olub? 1768-1790-cı illərdə Şamaxda hökmdar hakimiyyəti 1700 yerli hökmdar hakimiyyəti 1790-da bərpa olunacaq. Fətəli xan öldükdən sonra digər xanlıqların asılıdan çıxmaq kimi Şamaxda asılıdan çıxıb. 15-ci sual Şamaxının ardından hansı xanlıq birləşdirildi? Muğan ərazisinin tabe edilməsi əhəmiyyətli. Şamaxın ardından indiki Sabirabad ərazisini əhatə edən Cavad xanlığı birləşdirildi. Muğan ərazisi sayılır da bu ərazinin tabe edilməsi Azərbaycanın cənub xanlıqlarına yol açmış hesab olunur. Növbəti suala keçirəm. 16-cı sual Cavidşan döyüşü idi və nəticəsi. Cavidşan döyüşü 1774-cü ildə olmuşdu. Fətəli xana qarşı birləşmiş qüvvələr var idi. Qarabağ Şəki xanlıqları, keçmiş Şamaxı hakimi, Dağıstan hakimləri və Gürcü Sarı 2. İrakli. Onlar müttəfiqlər birləşib Fətəli xanı məğlub etdilər. Fətəli xan özü Salyana tərəf çəkilmişdi. Arvadı isə bayaq dediyimiz kimi Dərbəndi müdafiə edirdi. Arvadının qardaşı Avar hakimi Əmir Həmzə Dərbəndi hücum etmişdi. 17-ci sual Fətəli xan 2. Yekaterina müraciət idi və nəticəsi. Fətəli xan Salyandan gizli yollarla Dərbəndə gəldi və 2. Yekaterina müraciət etdi 1775-ci ildə. 2. Yekaterina bu müraciəti hörmətlə qarşıladı və kömək üçün Şimali Qafqazdakı Rus qoşunu Dərbəndə göndərdi və müttəfiqləri geri otuzdura bildilər. Dərbənd mühasirədən çıxdı. 18-ci sual Rusiya nə üçün Dərbənddən geri çəkildi? Həmin dövrdə Osmanlı dövləti bundan narazılıq etdiyi üçün, Osmanlı dövləti ilə yeni müharibə etmək istəmədiyi üçün geri çəkildilər. 19-cu sual Dərbəndin mühasirəsi aradan qalxandan sonra Fətəli xan əsas diqqətini hansı xanlığa yönəltdi və kimin müqavilə bağlaması Qarabağ göndərdi? Fətəli xan diplomatik yolla Qarabağı tabe etmək istəyirdi. Bunun üçün də öz yeznəsi Bakı xanı Məlik Məhəmmədi Qarabağa göndərdi, amma Qarabağlı İbrahim Xəlil xan bu müqavilədən imtina etdi və hətta Məlik Məhəmmədi həbs etdi. 20-ci sual Qubal Fətəli xan Qarabağ hücumun zamanı və nəticəsi niyə uğursuz oldu? Onun Qarabağ hücumu 1780-81-ci illərə aid edir. Lakin nəticəsi uğursuz olub. Belə ki, İrakli, 2. İrakli Kartikaxedi çarı Qarabağ xanının köməyinə gəlmişdi. 21-ci sual Fətəli xan Azərbaycanın cənubuna yürüşü ili və əsas məqsədi nə idi? Onun Azərbaycanın cənubuna yürüşü ili 1784-cü ildə olmuşdu. Demək ki, əsas məqsədi Azərbaycanın demək ki, cənubunu ələ keçirməklə bütöv Azərbaycana sahib olması idi. Azərbaycanı tam birləşdirmək istəyirdim.
Həmçinin Səfəvi dövlətini bərpa etmək istəyirdi. Azərbaycanın birləşməyinə Səfəvi dövlətini birləşdirmək, bərpa etmək istəyirdi. 22-ci sual. Cənubi Azərbaycanda hansı ərazilər tabe edildi? Nə üçün Fətəli xan geri çəkilməyə məcbur oldu? Ərdəbil və Meşkin şəhərləri ələ keçirildi. Amma həm Rusiyanın, həm Cənubi Qafqaz və Dağıstan hakimlərinin narazılığı, həm Kartli Kaxetiya çarının və digər azərxanların narazılığına görə geri çəkilməli olmuşdu. 22-ci sual. Cənubi Azərbaycan, daha doğrusu 23-cü sual. Quba xanlığına ən son tabe edilən iki xanlıq və zaman bayaq yuxarıda dediyimiz kimi 1785-ci ildə əvvəl Lənkəran, ardından Şəki xanlıqları Quba xanlığına tabe edilmişdi. 24-cü sual. Quba xanlarını müəyyən edin. Bu 4 xanlıq. Bunlar qəbulda düşür. 4 xan arzıl belə sxem halında verilir. Onlar arzıqla bilmək lazım. Birinci Hüseyin Əli xan idi. 1726-58 47-ci ildən xan, tam xanlığı ələ almışdı. Fətəli xan 1758-89, Əhməd xan 1789-91 cəmi 2 il xan olub və Şeyx Əli xan 1791-1806-cı illərdə Quba xan olub. 25-ci sual, Qacarlarla dostluq əlaqəsini hansı xan qurdu və iri? Bu 1797-ci ildə Şeyx Əli xandı, Qacarlara dost olacağını onlara söz vermişdi. 26-cı sual, Rusiya Quba xanlığı nə zaman işğal etdi? 1806-cı ildə. Qubada yerli bəylərdən ibarət qurulan orqan adı və rəhbəri, bu orqan əyalət şurası adlanırdı və rəhbəri də keçmiş Bakıxanı 2-ci Mirzə Məhəmməd xan idi. 1806-1810-cu illərdə bu əyalət şurası mövcud olmuşdu. Növbəti suala keçirəm. 27-ci sual. Qubada ruslara qarşı ilk üsyan və nəticəsi. Qubada ruslara qarşı gələcəkdə də üsyanlar olacaq. Bu 1810-cu ildə oldu. Üsyan yatırılır, Quba xanlığı ləğv edilir və burada komendant idarəsi olub tətbiq edilir. 1810-cu ildən 1840-cı illər aralığı Qubada komendant idarəsi olub 30 il ərzində. 28-ci sual. Urmiyalı Fətəli xan Əfşar və Qubalı Fətəli xan ortaq cəhətləri. Birincisi, xarici siyasətdə məqsədləri, məqsəd Azərbaycanı birləşdirmək idi. İkincisi, hər ikisinin aslı saldığı xanlıq, hər ikisi Şəki xanlığına aslı salıb. Urmiyalı Fətəli xan 1759-cu il Qarabağ hücumu zamanı, Qubalı Fətəli xan 1785-ci ildə. Üçüncüsü, Urmiyalının aslı sala bildiyi, Qubalı Fətəli xanın aslı sala bilmədiyi xanlıq. Urmiyalı Fətəlinin aslı saldığı Qarabağda 1759, amma Qubalı Fətəli xanın asıl sala bilmədiyi xanlıq bu da Qarabağdır. O 1780-81-ci illərdə Qarabağ hücumu uğursuz olmuşdu. Hacı Çələbi və Qubalı Fətəli xan Qarabağ hücumları uğursuz olub, Urmiyalı Fətəli xan isə uğurlu olub. Bu qədər. Ümid edirəm ki, dərs sizə anlaşılıqlı oldu. Əgər bəyəndinizsə, like etməyi, şərh yazmağı, paylaşmağı unutmayın. Kanala abunə deyilsinizsə, abunə olaraq bizə dəstəyinizi göstərə bilərsiniz. Hələ də təxminən 45% izləyici kanalımıza abunə deyirlər. Kanala abunə olmanın üstünlüyü ondan ibarətdir ki, siz vaxtı-vaxtında videolar barədə məlumat əldə edə biləcəksiniz. Bu qədər. Növbəti videoda görüşənə qədər hələlik.